hələ yıxdı qorxmadım. Bibimizin cəddindən qorxuram. Hak yoluna bir günah olmadı, olmadı. Hak yoluna ay Allah bir günah olmadı. El içinden bir töhmetten korkuram. Allah heç kimi el gözünden salmasın. Kerem Külqırağlı deyir ki, Kerem inanmırsan, get cahanı gəz. Atalar dediğin deməyib əbəs, qızıldan tac qoysan ucala bilinməz. Adam el gözündən düşəndən sonra, el gözündən heç kim düşməsin ilahi. Dostəliklə xəyanət qismət eləməsin. Düşməndir, qabaqdan gəlir, qoruyursan. Vay odur ki, arxadan bura. Gördüm ki dəhlədən suyumu kəsir. Bunu şair həvəskar var, o yazır. Bizdə dəhnə demirlər. O qərb zonasında Gürcüstan tərəfdə o su tökülən yer var, artizanın gözü, ona dəhnə deyirlər. Gördüm ki dəhlədən suyumu kəsir. Əlinə bel verib diləy verdi. Uzanıb səpərdən, uzanıb səpərdən, ay doxdur, payamı sökür, uçan talvarına, uçan talvarına, dirək verdim, dirək verdim. Hər incə mətləbi anlamaz naşı. Hər incə mətləbi anlamaz naşı, tez düşər, tez düşər kaman əlindən. Könlüm zirvələrdə görüşmək istər, yol tapa bilmirəm duman əlindən. Bağları yaşadan onun barıymış, ən uca dağların başı qarıymış. Nə yaxşı, dünyada yaxşı varıymış, yoxsa tərk olardıq yaman əlindən. Allah yaxşıları qorusun, əfratın qubadı var olsun. Mahmud İsmailov, sağ ol. Dayanıb pusquda yolumu kəsir. Dayanıb pusquda yolumu kəsir. Sağımı doğrayıb, solumu kəsir. Ay Allah, gördüm ki biləkdən qolumu kəsir, qolumu kəsir. Əlimlə ağzına çörək verdim, çörək verdim, çörək verdim.
görüş yeri dost kapısı her gün oldu. Doktor sağ ol ama buna göre okumurdum ha. Mən çox yerdə demişəm, yenə deyirəm. Həyatda iki şeydən xoşum gəlmir. Bir fonoqram oxumaqdır. Bir də o stola gedəndə kimsə pul uzadır, onu almaqdır. Hansı oxuyan olursa olsun, əgər yaxınlaşdısa ona pul vermiyor. Bibi, indi dedim axı, xoşum gəlmir. Görüş yeri dost kapısı her gün oldu. Korku yerim keder oldu, kin oldu. Eflatun'a dostum dönüp cin oldu. Korkma korkma deyip yüreği verdi. Birin korkur. Deyirsən ki, yaxşı olacaq, yaxşı olacaq. Sonra görürsən ki, sənə dabalaq gəlir. Tamam bəsli mehribanlıq içində demirəm qurulu sarayım olsun. Mən tamas almaram dünya malına, bəsimdir bir təmiz ürəyim olsun. Müxənnətin hörmətini neynirəm, hər zayının söhbətini neynirəm, qürbət elin sərvətini neynirəm, vətəndə bir tikə çörəyim olsun. Varlığa bolluğa gələn çox olar, özgə şadlığını bölən çox olar. Xoş gündə üstümə gələn çox olar, dar gündə dost mehri gərəyim olsun, gərək olan dostlar var olsun. Güzel. Qəm kədər olmasa gülər könüllər, qəm kədər olmasa gülər könüllər. El obanın bu növrağı, toy növrağı gözəldir. Bu gözün işığı o gözə düşməz. Bu gözün işığı o gözə düşməz. Hər ocağın öz çırağı gözəldir. Bəzən kara gəlmir. Ay doktor bəzən kara gəlmir, dövlətdə var da, yatağa düşəndə can ağrıyanda, səndən bezar olur uşaq da yar da, bu dünyada ay Allah can sağlığı gözəldir, gözəldir. Allah hər birinizə can sağlığı qismət eləsin. Mərd deyilsə milyonçunun xeyri yox. Milyonçu mərd deyilsə, elə obaya yarımırsa o nəyə gərəkdir? Deyir mərd deyilsə milyonçunun xeyri yox. Kasıb var ki, gözü, könlü, qəlbi tox. Saxta dostun olmasından mənə çox. Düşmənimin mərd olmağı gözəldir. Düşmən də olsa qoy mərd olsun. Var, var, mən bu zoniya gələndə mənim xüsusi müxbirimdir. Bax burada, tamada, tamada gətirmirəm. Çünki Raci buradadır, eşq olsun. Alqışlayaq onu da. Eşq olsun. Heç o
2000'ə, 3000'ə gedənlərdən əski tamada deyil. Ha, maşallah. Tamada var, aparıcı var. Mən sevgidən oxuyuram, o müharibədən şeir deyir. Tutmur da, dalğa tutmur. Ancaq bu kişi ilə voleybol oynaya bilirəm. Mən atıram, o da qaytarır. De gəlsin. Ağaram saçıma, gülməsin illər. Alovlu qəlbimdə gülür gəncliyim. Bəzən xəyalımın dalğalarında axıb can evimə dolur gəncliyim. Xəstə Bayram Əlqəm yem əsərdən, ömür səhnəsində endi zəfərdən, baxanda oğluma deyirəm hərdən, hələ qabaqdadır gəlir gəncliyim. Fəqani sağ ol, Əflatun müəllim, siz sağ olun ki, bu günləri bax, bu gözəl məclisdəsiz. Hamımızın duaları sizinlədir. Var olun, Fəqani, xoşbaxt ol. Qərib olan uzaq düşər elindən, elindən. Mərd doğular, mərd kişinin belindən, belindən. Özgə yerin gül bitirən yerindən. Özgə yerin gül bitirən yerindən. Cəlil abadımın hər qarışı gözəldir, gözəldir, gözəldir. Səlamət zamanın hökmü ilə barış. Yaş ötüb alnımda çoxalıb qırış. Daha eşqdən, məhəbbətdən az danış. Ömrün günün nəvə çağı gözəldir. O gün olsun, hamınıza nəvə qismət olsun. Ondan şirin heç nə yoxdur. Amin. Vallah, billah. Bala da şirindir, amma nəvə ondan da şirindir. İnşallah o gün olsun, Fəqaninin balasının böyük, balaca toyuna gələcəm. İnşallah, böyük toyuna gəlim. Yəni, qocalan zat döyürük, ha. İnşallah. Nə var? Nə var orijinalda? Hamısı orijinalda.